Azərbaycanlı əsirlər və Erməni girovluğunda saxlanılan Şahbaz Quliyev və Dilqəm Əsgərov Azərbaycana gətiriliblər. Beynəlxalq təşkilatların və Rusiya sülhməramlı qüvvələrin komandanlığının iştirakı ilə aparılmış danışıqlar nəticəsində Erməni tərəfi ilə əsir və girovların hamının hamıya prinsipi əsasında dəyişdirilməsi barədə razılıq əldə olunub və cari il dekabrın 14-də əsir və girovların qarşılıqlı qaytarılmasına başlanılıb. Günorta saatlarında Azərbaycan vətəndaşları olan əsir və girovların, o cümlədən 2014-cü ilin iyul ayından Erməni girovluğunda saxlanılan Şahbaz Quliyev və Dilqəm Əsgərovun təyyarə ilə Bakıya gətirilməsi təmin edilib. Müvafiq karantin tədbirləri həyata keçirildikdən sonra azad olunmuş şəxslər ailələrinə qovuşacaqlar. Dilqəm Əsgərovun qardaşı Sahib Əsgərov qardaşının azadlığa buraxılması səbəbi ilə öz təəssüratlarını kanalonisiya bölüşüb. Məndə məyəli yalan söz yoxdur. Mən deyiləm ki, müharibə başlayanda da tamam ümidim üzmüşdüm ki, ermənilərə bələd olduğuma görə ki, onlar qaytarmayacaqlar. Çox şükür bizim qələbəmiz o dərəcədə təsirli oldu ki, onlar bu addımı atmağa məcbur oldular. Məcbur oldular, əsirləri 6 il yarım bundan əvvəl əsir götürdükləri adamı məcburən baxmalı oldular. Mən təşəkkür edirəm ordumuzun bütün mənsubuna. Allah min rəhmət eləsin şəhidlərimizə, Allah şəfa versin yaralılarımıza, Allah köməyi olsun baş komandanın, bütün komanda heyətinin. Elə bir müharibə aparıldı ki, elə bir döyüş aparıldı ki, dünyada misli görünməmiş bir şey. Mən həqiqətən müharibə dövründə qətiyyən inanmırdım ki, elə deyirəm, onlara bələd olduğuma görə ki, mütləq onları öldürəcəklər. Amma şükür çox gözəl oldu, çox. Bir mənim yox, Azərbaycanın gözü aydın olsun ki, bu cür oğulları özlərini vətən üçün qurban bir dəfə yox, 10 dəfə qurban verən Dilqəm kimi bir oğlu azad eləyə bildik. Eləyə bildi bizim bu müharibəmiz, bizim bu qələbəmiz, bizim zəfərimiz. Belə. Səhəməm, siz Dilqəm bəyin və ya Şahbaz bəyin özü ilə danışdınız mı, görüşdünüz mü, yəni bugün ərzində? Yox, qədərəm, danışıq eləməmişəm hələ. Yuxarıdakı instansiyalardan da deyirlər ki, 3-4 gün hələ gəlməyin lazım deyil. Onlar komissiyadan filandan keçirəklər. Həmi orada ola bilir də nəsə olsun, həmi müəyyən yəqin suallar var, həmin bu COVID-ə görə yoxlamalar falan olacaq. Ondan sonra görüşə bilərsiniz. İndi mən bəlkə sabah çalışdım, telefon əlaqəsi düzəltdirə bildim, telefonla danışa bildim. Hələ ki görüşümüz yoxdur, yox.